Bakı Təyyarə Meydanı. Eseri Ali Sovet Riyaset Heyetinin davetiyle ülkemize resmi görüşe gelmiş Türkiye Respublikası'nın Prezidenti Cövdet Sunay'ı Sovet Azerbaycan'ın paytaxtı qonaqpərvərliklə karşıladı. Sülh, dostluq niyetiyle ülkemize gelen xarici qonaqları, dövlət xadimlerini sülsever xalqımız gülər üzlə, mehribanlıqla salamladı. Azərbaycan Seri Ali Sovet Riyaset Heyetinde Türkiye Prezidentinin Respublikamızın hükümet üzvleriyle görüşü samimi ve karşılıklı anlaşma şeraitinde keçdi. Hörmətli qonaq və onu müşahid edən şəxslər Bakının görməli yerlərini gəzdi, Respublikamızın paytaxtının abadlıq işləri ilə tanış oldular. Prezident Cövdət Sunay 50 yaşlı Azərbaycan Dövlət Universitetinin də qonağı oldu. Universitetin rektoru Mehdi Əliyev hörmətli qonağa Azərbaycan Dövlət Universitetinin yubiley medalını hədiyyə verdi. Qonaqlar universitetin laboratoriyalarında aparılan tədqiqat işləri ilə, müəllimlərin əyani tədris üsulu ilə tanış oldular. Tələbələrlə səmimi söhbət etdilər. Türkiye Prezidenti Cövdet Sunay Respublikamızdan xoş təəssüratla vətənə qayıdır. Türkiye Respublikası Hökumət Başçısının ölkəmizə rəsmi səfəri, hər iki ölkənin iqtisadi və mədəni əlaqələrinin inkişaf etməsinə, bütün dünyada sülhün daha da möhkəmlənməsinə xidmət edəcəkdir.